Hörmətli izləyicilər, hər birinizi salamlayırıq. Gördüyünüz bu ərazilər tərəfimizdən, əməkdaşlarımız tərəfindən Qax rayonu ərazisində çəkilib. Deməli, bu ərazi Ekologiya və Təbii Sərvətlər Nazirliyinin 7 saylı Regional Ekologiya və Təbii Sərvətlər İdarəsinin ərazisinə aiddir. Deməli, Qax Zaqatala, Şəki və Balakan rayonları. Həmin qeyd edilən 7 saylı idarə Şəki şəhəri ərazisində yerləşir və həmin idarənin rəisi Namiq Yusifovdur. Namiq Yusifov uzun illərdir ki, ekologiya sahəsində çalışır və bu sahədə ixtisaslaşmış bir kadrdır. Ancaq çox təəssüf ki, o bu sahədə ekologiyaya xidmət etmək məqsədilə deyil, şəxsi, korporativ maraqların məqsədi ilə fəaliyyət göstərir. Ərazidə bizim apardığımız çəkilişlər, görünənlər bunu deməyə ən azından əsas verir. Qax rayonu ərazisində görünən bax bu deməli bir sex Qax rayonunun Güllü kəndi ərazisindədir. Həmin sexi işlədən şəxsin adı Hafizdir. Və bir sexdə Qax rayonunda Su Kanal İdarəsinin arxasında ə e, yerləşir və həmin taxta emalı sefi elşan adlı şəxsə məxsusdur. Deməli bu hər iki seflərdən e, mebel e, istehsal edirlər, yeşik düzəldirlər meyvələr üçün. E, müxtəlif stol, stul, e, yəni lazım olan e, belə də avadanlıqlar burada istehsal olunur meşe materiallarından. Məhs yerli adı çəkilən bu rayonlarda yetişən aqızlıqdan və burada deməli ə, ətraf rayonlarda, hətta Bərdə, Yevlaq, Göyçay və ayrı-ayrı Şadıq saraylarına buradan mebel gedir. Hazırlanmış xüsusi, gözəl şəkildə hazırlanmış mebellər gedilir və tərəfimizdən bir də bir zamanlar Bərdədə biz onu tutmuşduq, sübuta yetirmişdik. Bundan əlavə Deməli, Şəki rayonu və Qax rayonları ərazisində meşə qıraqlarında, yol qıraqlarında, belədiyyəkdə xeyli sayda sixlər var. Taxta sixləri, mebel sixləri var ki, onları biz hələ açıb artmırıq, ancaq bunlarla bağlı ayrımızda kifayət qədər faktlar, çəkilişlər var. Zamanında bunları da geniş ictimaiyyətə təqdim edəcəyik. Həmin buralarda bu meşələrdə qırılan materiallar nadir ağaclardır, qırmızı kitabə düşən fıstıq ə e, belədir. Göyürüş ağaclarıdır. E, hətta cücü ağacları var bunların içində. Çünki bilirsiniz cücü ağacı bal bal iste səhli üçün arıcılığın inkişafında xüsusi idi və bunun qırılması, məhv edilməsi tamamilə qadağandır, qanunla qadağandır. Dövlət səviyyəsində bu ağacların qorunması ilə bağlı qanunlar mövcuddur. Ancaq Namiq Yusifov kimi yerli işbazlar, ekoloqlar, belə desək, dırnaq arası bu ekoloji qanunlar əməl etmir və ekoloji qənimkəslər. Fikir verin bu sxərlərdə nə qədər hazır bu şəkildə hazırlanmış material, müxtəlif e, mebellər üçün taxtaşal taxtaları, taxta üçün, ondan sonra deyək ki, tikintidə və digər e, məsələlərdə, istifadə sahələrdə istifadə olunmaq üçün hazırlanmış materiallar var. Bunlar qoz, yalın qoz, cökə, fıstıq, göyrür, palı dağ ağacları və digər qanunla qırılması qadağan olan ağaclardan ibarətdir və burada sözün əsin mərasində deməli ekoloji fəlakətdir, ekoloji belə deyək soyqırım həyata keçirilib. Hələ bir fikir verin yol qırağında nə qədər vaxt ilə qırılıb Ondan çıxan tozu, belə deyək tozu, taxta qırıntıları var ərazidə. Ərazi bağlanıb bərk-bərk hasaslanıb, -bərk taxta asallarla ki, heç kəs sikilə bilməsin. Ərazi gözdən qırağ yerdə meşənin belə dey də dərinliklərində, hətta yaşayış məntəqəsinin görünməyən ərazilərində, heç kimin ağlına gələ bilməyəcək ərazilərdə bu taxta səxfləri Pilarama deyirlər buna, rusça desək, yəni taxta emalı zavodumu deyək buna, seximi deyək buna, e, müəssisəmi deyək buna. Hər halda bunlar elə quraşdırılıb ki, insanlar tuyuq düşə bilməsinlər. Ancaq yerli mənbələrimizin bizə verdiyi informasiya əsasında biz ora gedən yolları mühəndisləşdirib, həmin çəkilişləri həyata keçirdə bildik. Deməli, bundan əlavə, deməli məlumdur ki, bələdiyyə torpaqları torpaqlarında yerləşən ağacların qırılmasına da yerli 7 saylı idarənin rəisi Namiq Yusubov göz yumur. Hansı ki heç bir şəxs öz həyatında belə əkdiyi böyük bir ağacı qırmaq ixtiyarı yoxdur, çünki ekoloji qan qanunsuzluq sayılır bu. Dərhal buna görə cərimə yazılır. 500 manat, 600 manat, 1000 manat civarında. Ancaq nədənsə Namiq Yusubovun gözləri bağlıdır meşəbərlə deyə torpaqlarında qırılan meşəliklərin, məhf edilən meşəliklərin qırılmasına göz yumur. Eləcə də qax, saqqatala, bala kən şəki meşələrində qırılan nadir ağacların qırılmasına göz yumur və bununla bərabər düzdür, bu ərazi ərazilərdə qırıltılara görə Vüqar Kərimoğlun adı hallansa belə ə deməli nazir müavini ancaq bu işlərə birbaşa cavabdeh meşələrin mühafizəsi departamentinin xidmətinin rəisi Nami Xıdırovun fəaliyyəti fəaliyyətdir bütün bunlar. Nami Xıdırovun sahəsidir, birbaşa cavabdeh olan şəxs Nami Xıdırovdur bu sahə. Ancaq Nami Xıdırov məlumdur ki, ölkədə ekoloji soyqurma rəhbərlik edir. Meşələrin qorunmasına, onların müxtəlif materiallardan hazırlanıb ölkə boyunca sxərlərə, meyvə sxərlərinə dəssailərlərə satılmasına rəhbərlik edir. Namik Xıdırovun fəaliyyətidir ki, Azərbaycanda meşələr bu vəziyyətə salınıb. Əvvəlki çəkilişlərimizdə biz Cənub bölgəsində Lənkəran, Masallı, ondan sonra Lərik və Səyr əraziləri məsələlərə toxunmuşdu. Ancaq görürsünüz ki, ölkənin hər yerində belə vəziyyət göy kimsürür və bunun bütün əsas səbəbkarı Namik Xıdırovdur, çünki nazirliyin birbaşa sözçüsü, nazirin birbaşa sözçüsü odur. Eləcə də Şəki e, Regional Məşə Təsərrüfatı Mərkəzinin rəhbərliyi bu məsələdə cavabdehdi, çünki Məşə Təsərrüfatı Mərkəzi baxmayaraq ki, e, ekologiya tabedidir, ancaq bilirsiz bu birbaşa məsələni diqqət mərkəzindən gətirir, bunun qarşısını almaq istiqamətində hansısa çaba göstərməli idi, lazımi instansiyalara çıxmalı idi. Ancaq görünür ki, onlar bircə fəaliyyət göstərirlər. Meşəl qırıntısından əldə olunan gəldirdən, satılar ağrədən olunan gəldirdən bircə yaralanırlar. Burda fikir verin, açıq şəkildə vandallıqdır bu. Nadir ağaclarda fikir verin, görürsüz qırılıb. Taxta üçün, yeşi üçün, fikir verin, aboyda kötülərlər var burda. Açıq şəkildə meşələri talan edirlər. Bu insanın sadəcə olaraq vicdansızdır. Əgər bunlarda vicdan varsa, biz inanmırıq ki, bunlarda hansısa vicdan var. Görün, bular nədir? Bəs bunu hansı qanunə yazaq? Bu qanun buna məcəl icazə verirmi? Namik Qıxdirov, siz baxın. Və ya 7 saylı Ekologiya İdarəsinin rəisi Namik Yusifov qanun buna yol verirmi? Danışanda qanunlardan danışırsınız. Danışanda ölkə kiflərinin kütəyin informasiya vasitələrində qərəzsizlikdə ittiham edirsiniz ki, bizləri şantaj edirlər, bizlərə şərtlər budur, şər budur və bu, bunu neyin etək? Bax bu kötükləri bir-bir kimin gözünə soxmaq lazımdır. Bu kötüklər bax, bax, bax bütün hamısı bunlar ekologiyanın mərhfinə görə bu gün ölkədə görürsüzmü dövlət batçı səviyyəsində ekoloji tarazlığın qorunması istiqamətində dövlət proqramı işlənilib hazırlanır. Uzun müddətli dövlət proqramları, dövlət tədbirləri həyata keçirilir. Dövlət başçısı tövsiyələr verir. Dövlət başçısı konkret tapşırıqlar, konkret göstərişlər verir. Ancaq siz bu gün Dövlət Azərbaycan Dövlətinin dövlətçiliyinə, dövlət başçısının birbaşa fəaliyyətinə kölgə salırsınız. Onun əleyhinə fəaliyyət göstərirsiniz. Siz 7 sayılır. E, deməli, Regional Ekologiya İdarəsinin rəisi Namik Yusubov və yeddi, və E, regional meşə təsərrüfatı mərkəzi və eyni zamanda meşələrin mühafizəsi departamenti xidməti e, Namixxidorov siz birbaşa dövlət başçısına qarşı, onun siyasətinə qarşı, Azərbaycan dövlətinə qarşı fəaliyyət göstərirsiniz. Baxın, bu biaburçuluqdur. Dünyanın heç bir ölkəsində belə şeylər yoxdur. Ölkədə qeyri-qanuni kömür satışı həyata keçirilir. Rayonların, demək olar ki, əksəriyyətində meşə dağlı bir rayonlarda qeyri qanun, hansı ki kömür istehsal etməsi qanunla qadağandır. Qanun ona məhdudiyyət qoyur. O strateji bir məhsul, strateji bir hazırlığı belə deyək də, bir e, necə məhsul olduğuna görə onun istehsalına müəyyən qadağalar, müəyyən nəzarətlər həyata keçirilir. Ancaq bu gün ölkə boyunca kömür istehsal olunur, yerlərdə meşələr qırılaraq basdırılır, onun satışı həyata keçirilir. Ancaq nədənsə hüquq-mühafizə orqanları, ekoloji idarəsi buna göz yumur və sizin bu gün sürdüyünüz həyat şəraiti, sizin imkanlarınızdan görmək olur ki, siz bunları dövlətin sizə verdiyi əmək haqqı hesabına etməmisiniz. Siz məhz ekologiyadan əldə etdiyiniz, bax bu soyqurum, yaşıl soyqurumu həyata keçirməyin əldə etdiyiniz milyonlar hesabına bunlar əldə etmisiniz və bütün bunlar bir gün qanun qarşısında sizin cavab verəcəksiniz və burnunuzdan gətiriləcək, gözünüzdən gətiriləcək. Bax Açıq şəkildə hörmətli izləyicilər, baxın, buna öz xahiş edirəm rəylərinizi, fikirlərinizi bildirin. Burada terrordur, yaşıl terror, ekoloji terror. Qaxda 2 fəaliyyət göstərən Hafiz və Elşanın sixləridir bunlar. Hələ onlarla Qax, Şəki, Zaqatala, Balaca rayonunda fəaliyyət göstərən qeyri-qanuni fəaliyyət göstərən sixlər var. Bax, bunlar ağac, iri ağac demirlər, körpə demirlər, yaşlı, demirlər, yaşlı ağacları, yaşlı ağacları kəsərək öz korporativ maraqların adına istifadə edirlər. Bular qulduruluqla məşğuldurlar, bular soyğunçuluqla məşğuldurlar. Bular konkret olaraq Azərbaycanın Cinayət Məcəlləsində nəzərdə tutulan əksər maddələri daşımağa haqq edirlər. Çünki bunlar ol maddələr təqib olunmalı. Çünki bunlar Azərbaycan qanunlarını saya salmırlar. Görün bular necə bir arxayın şəkildə işləyirlər. Onlarla yox, minlərlə ağac kəsilərək burada materiallar kəsilərək tökülüb küllü miqdarda fikir verirsiz hazırlanmış material. Bular Allah hiç qismət eləməsin bulara, yəni bu pulu əldə edib güya bular varlanacaqlar. Bu biabırçılıqdır, bu vandallıqdır. Bu sadəcə olaraq ölkə qanunlarına tüpürməkdir, ölkə hüququna tüpürməkdir. Bu nə deməkdir? Müasir dövrdə 21-ci əsrdə dövlət başçısının birbaşa göstərişinə qarşı zidd hərəkətdir bu. Hazırlanmış yeşiklərdir, yeşik üçün hazırlanmış taxtalardır hörmətizlə izləyicilər. Baxın. Bunlar dəyərgünlü ki parket üçün və yaxud sonra başqa məqsədlər üçün hazırlanan deməli materiallardır. Meşənin yanında. Fikir verin, bunlar ayrıca özləri üçün binakiralar, əyiblər, qinat tikiblər orda açıqca fikir verin, burada nə işlər gedir. Bu qırılan ağaclardır, meşədən qırılan ağaclardır. Biz bildiyiniz ki, bu yaxında bir də nə çəkiş etmişdi, hətta Çixkəndə ərazisindən şəkinin atın arxasına bağlanaraq bir-bir daşınan kötüklərin çəkilişini YouTube-da təqdim etmişdik. Yəni bir-bir gözə görünməsini nəzərə çarpmasın deyə qırara, atlara bağlayaraq ərazidən uzaqlaşdırırlar və həm hamsa onlar dolay yollarla, həm də sıxlıqlara aparılır. Qırılan ağaclar də meşə massivlərindən, hətta yol qırağından qırırlar. Hörmətinizlə fikir verin, nə dərəcədə bunlar haranlıyıblar, nə dərəcədə Qudrubalar xeyrinlaşıblar ki, cəzasızlıq mütəbulləri o qədər arxayin duruma salıb ki, bunlar yol qıraqlarından qırıb üstünə yarpaqla, xəzərlə örtüllər yandırırlar ya yağ maşın yağı e, atrobat deyirlər yağla örtüllər üstün ki, bu köhnədən qalmış məsələdir. Ümumiyyətlə Şəki, Qax, Sakatala, Balakan rayonlarında, dağ dibi rayonların kəndlərdə olan qapılara fikirləsən, hər bir həyətdə, hər bir qapıda qırılmış meşə materialları rast gəlməyə olar. Onlar onu atla gətirlər. Gündə 1-in, 2-sin, 3-ün daşıb, qırıb gətirmək, yığıllar və sonra bir hardasa müəyyən bir miqdar yığdıqdan sonra onları satışa çıxardılar və buradan pul əldə etdilər. Ancaq fikir ver, qırılan ağaclar, yerdə qalan, qırılan ekoloji tarazlıq pozuluğu, qırılan ekoloji, e, yəni reallıq bax budur. Qırılmış meşələr qalır yerdə olan, qalanlar. Çox təəssüf ki, bununla bağlı heç kəs tutulmur, heç kəs məsuliyyətə cəlb olunmur. Heç kəs sadəcə 5-10 nəfər kim ki, ümumiyyəni kassanın, bu ekoloji regional ə, idarənin pulunu vermir, hətta aylığını vermir, onlara cərimə yazırlar, ancaq konkret cinayət məsuliyyəti yoxdur. Bu hüquq mühafizə orqanlarının boşluğundan əmələ gəlir. Bu ekologiya və təbiət səravətlər nazirinin boşluğundan irəli gəlir. Bu buların qanunlara məhəl qoymamasıdan irəli gəlir və hesab edir ki, hələ qədər qurumlar bununla bağlı öz tədbirlərini görəcəklər. Biz bizi izlən tamaşaçılara, izləyicilərimizə təşəkkürümüzü bildiririk. Xahiş edirik ki, yayımımızı bəyənin, videolarımızı paylaşın, daha çox qruplarda, sosial şəbəkələrdə paylaşın ki, bu məsələ ictimai eləssimdə, bəlkə dövlət rəssimlərinin diqqətini cəlb edə bilə və bu meşə quldurlarına qarşı hansısa bir tədbir görə biləsinlər. Biz əlimizdə olan növbəti çəkilişləri, növbəti materialları inşallah yaxın günlərdə daha geniş şəkildə, daha maraqlı şəkildə sizlərə hazırlayıb detallı şəkildə təqdim edəcəyik. Bizi izləməyə davam edin. Ən qəynar məlumatları bölgə ilə bağlı bizdən alacaqsınız. Çox sağ olun. Bizi izlədiyinizə görə təşəkkür edirik.